sərf edə bilərik həyatda hərdən. Ağılla ayırt et xeyri şərdən. Ər kimi qisas al ər oğlu ərdən. Bağlama namərdə bel kişi kimi. Əməllər xeyrxah, əməllər çirkin. Çalış yol tapmasın qəlbinə birkin. Qarşında diz söksə düşmənin bir gün, ona əl uzatsan bir kişi kimi. Qoyma vaxtından tez ürəyi dincə, rahatlıq axtarıb qısılma küncə. Namət körpüsündən rahat keçincə, qoy aparsın səni sev kişi kimi. Bu dünya meydandır min bir oyna, bəzən möhtac edər qurduq oyna. Elin kədərinə, elin toyuna, ağla kişi kimi, gör kişi kimi. Bu qoca dünyanın bilinmir yaşı, şairin toylardan asılmır başı. Elə ki yetişdi ömrünün dışı, onda öz işini gör kişi kimi. Yaşa kişi kimi, öl kişi kimi. Onda öz işini gör kişi kimi, yaşa kişi kimi, öl kişi kimi, öl kişi kimi.